Tovuzda yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Yanıtlı kəndində qeydə alınmıb. Hərəkətdə olan VAZ markalı avtomobil idarəetməni itirib. Nəticədə miniki avtomobili yol kənarındakı avtobus dayanacağına çırpılıb. Dayanacaqda olan Heydərov Çoban Asifoğlu və İsmayilov Pərviz Mübarizovlu xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Ağzabədi rayonunda bıçaqlanma hadisəsi baş verib. Hadisə noyabrın 2-də rayonun Təzəkənd kəndində qeydə alınıb. Təzəkənd kənd sakini, 1996-cı il təvəllüdlü Dəyanət Hüseynov aralarında yaranan şəxsi münasibətlər zəminində həmkəndlisi Elşad Quliyevi qarın nahiyəsindən bıçaqlayıb. Fakla bağlı araşdırmalara başlayıb.